Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Mələk xanım Eyyubovanın gəlini Səadət Nəcəfova xəstəxanaya yerləşdirilib. Gündem az xəbər verir ki, bu barədə xanəndənin oğlu Cəfər Nəcəfov Instagram hesabında məlumat yayıb. O, həyat yoldaşının səhhətində yaranan problemlərə görə Mərkəzi Gömrük Hospitalına yerləşdirildiyini açıqlayıb. Yoldaşımda böyrək çatışmazlığı yaranıb. Həyati təhlükəsi var, heç bir təcili yardım qəbul etmir. Kömək edin, təcili dializ lazımdır, o qeyd edib.